Böyle olduğu halde ilk olarak sizi eşitlik daha sonra uğur diledik de sahneye yola salak. Akşamınız hayır olsun. Bütün muğamsever halkımızı ve değerli müsavirler heyetimizi salamlayıram. Ve bir şey qeyd eləmək istəyirəm. Bütün Azərbaycan xanımlarının keçmiş 8 martında təbrik edirəm. Bu günlərim oxuyacağım muğam rast muğamdır. Oxuyacağım Qəzəl Məhəmməd Füzulidən Lala Qəlbin yaxıb eşqin onu sevdaya salıb. Əridib eşqin məhəbbət odu sevdaya salıb. Qəzəl. Buyurun səhnəyə. Gül yana
Qarağın həsədi bağladı büyük xanələri Ahimin, ateşimin lərdəməsi haya salıyayım Ağzına yastıq da sədəf tək düzünə dinciləri Yüzdüyüm zöhdüm ilə reyişdiyi tək boya salıyayım Ah oxumdan görünüyür Sarkı xilas olmaq üçün ayam anam ayam Canım anam ayam Cəmid beşki qəmirin Qulül rizbaya salam Ey Füzuli Ey Füzuli Dəxi gülzar da verməz xərbə Nəzərin kimsə ki Ol qamət rəyən Oya salam Ayam anam anam ayam Canam anam ay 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 Əmir Aslanov ifasını təqdim etdi. Biz onun ifasına dəyərli müslər heyət üzvlərinin fikirlərini işləyəcəyik. Axam əlim, buyurun. 10 balla qiymətləndirdi. Təşəkkür edirik. Səkinə xanım, buyurun. 9 balla qiymətləndirir Səkinə xanım da. Ramiz müəllim, buyurun. 9 bal. Məsum müəllim, 10 bal. Çox sağ olun. Sərdar müəllim də 10 balla qiymətləndirir. Arif müəllim, buyurun. 10 balla qiymətləndirdi. Əlbəbə müəllim. Həmçinin 10 balla qiymətləndirdi. Nadir müəllim. 9 balla qiymətləndirdi Nadir müəllim. Ümumilikdə Fərid Əmraslanovun bugünkü ifası. ...77 balla qiymətləndirilir. Sizi gözləmə otağına yola salırıq.